Müğənni Vəfa Şərifova qonaq olduğu xəbərin var verilişində maraqlı açıqlama verib. Lentazın xəbərinə görə o sevginin maddiyyatla ölçüsünü deyib. Sevginin maddiyyatla ölçmək lazımdır. Bəylərin quru sözünə aldanmaq olmaz. Xanım bir bəydən hədiyə ilə dəyərini ölçməlidir. Bəzi xanımların 2-3 ildir sevgilisi var, adamın 10 dənə evi var, amma kirayə evdə yaşayır. Burada hansı sevgidən söhbət gedə bilər? Onun sözlərinə görə kişilərin sözlərinə şübhə ilə yanaşır. Şübhə ilə yanaşmaq lazımdır. Kişinin sevgisini ölçmək üçün hər zaman maddiyyat lazımdır. Öncə sınamağından bir bəy maddiyyatla keçir. Pul çox vacibdir. Məni gül və ətirlə aldatmaq mümkün deyil. Hələ söz heç. Ən azı brilliant olmalıdır. Pul çox axmaq şeydir. Pul insanda xoşbəxtlik hormonunu oyadır. Pul hörmətsizi hörmətli, dəyərsizi dəyərli edir deyə Vəfa vurğulayıb. Bir müddət əvvəl müğənni Vəfa Şərifovanın həyat yoldaşı iş adamı Famil Xəlilovdan küsmüşdür. Əri Vəfanın bağışlaması üçün ona həm Bakıda, həm də Dubayda mənzil almışdır.